Donetsk vilayətinin Yelnovskil düşərgəsində saxlanılan 40 Ukraynalı əsir ölüb. Axaraz istinadən xəbər verir ki, bu barədə Donetsk separatçıları məlumat yayıb. Separatçıların məlumatına görə daha 130 nəfər isə yaralanıb. Bildirilir ki, ölənlər arasında əsir azovçular da var. Rusiya tərəfi əsirlərin ölümündə Ukrayna ordusunu günahlandırır. Onların iddiasına görə Ukrayna ordusu düşərgəni HIMAR sistemləri ilə vurub. Rusiyanın Komsomolskaya Pravda qəzetinin jurnalisti Aleksandr Kots bildirib ki, Ukrayna əsirlərinin olduğu ərazini qəsdən vurub. Vurulan əraziyə bağlı Rusiya tərəfi hələlik heç bir görüntü təqdim etməyib.